Zamanla qazanılan inkişaf və modernlik özünü indiki dövrdə də göstərir. Keçmiş geyimlərlə indiki geyimlər arasında da fərqlər olduqca hiss olunur. Lakin bəzi geyimlərimiz, aksesuarlarımız da var ki, onlar bir növ keçmişlə indiki dövrün vəhdətini təşkil edir. Məsələ onlardan biri də kəlağaydır. Kəlağayı Azərbaycanda qadınlara məxsus, ipək sapdan toxunmuş, dördkünc formalı qədim baş örtüyüdür. Əgər əsrlər əvvəl bu aksesuarı yaşlı qadınlar bağlayırdısa, hazırda gənc xanımlar arasında da bu aksesuara qarşı sevgi və tələbat olduğunu görərik. Kəlağayının istehsal tarixi 3 əsrə bərabərdir. Hazırlama mərkəzi isə Baskal hesab olunur. Burada kəlağayının istehsalı üzrə qaynar batik üsulundan istifadə hələ də qorunur. Bu texnologiya əl ilə mum vasitəsilə parçaya müəyyən naxışın həkk olunmasıdır. İstifadə olunan naxışların hər birinin özünün simvolik mənası var. Siz kəlağayı vasitəsilə sevginizi bəyan edə, hətta üzr də istəyə bilərsiniz. Məsələn, sizdən küsən birinə barışan buta naxışlı kəlağayı hədiyə edə bilərsiniz. Bundan əlavə kəlağayının rənglərinin də xüsusi önəmi var. Al kəlağayı xoşbəxtlik mənasını ifadə edir. Məhz bu səbəbdən keçmişdə gəlinlərin duvağı məhz al qırmızı seçilirdi. Kəlağayının həmçinin mistik qüvvə olduğuna inanan insanlar da var. Çünki o yayda sərin, qışda isə çox isti saxlayır. Bu və bu kimi bir çox səbəblərdən ötürü, kəlağay həm də ölkəmizə gələn turistlər tərəfindən rəğbətlə qarşılanıb, sevilir. 2014-cü ildə kəlağayı UNESCO-nun qeyri-maddi irs siyahısına daxil edilib. Buna görə də bu ipək örpək, gələn qonaqlar üçün yadda qalan hədiyə olmaqla yanaşı, Azərbaycanın zəngin mədəniyyətin təbliğinə qiymətli töhfələr verir.